Salam hörmətli izləyicilər, yeni bir video ilə qarşınızdayıq. Bu videoda sizlərə ümumi sosial yardımın qaydalarının yenidən dəyişməsi ilə bağlı məlumat verəcəm. 2024-cü ildən yeni gələn ildən ümumi sosial yardımın qaydaları yenidən dəyişir və hansı qaydalar olacaq? Yeni qaydalarla kimlər sosial yardım ala biləcək və yaxud kimlər yeni qaydalara görə sosial yardım ala bilməyəcək? Yeni qaydalar hansılardır? Ətraflı şəkildə videomuzda məlumat verəcəm hörmətli izləyicilər. Bütün qaydaları sizə, dəyişən qaydaları sizə ətraflı şəkildə izah edəcəm. Video keçməzdən öncə bu videonu mütləq bəyənin,çi video daha çox insana çatсын, eyni zamanda kanalımıza mütləq abunə olun ki, növbəti sosial yardım videolarından sizin də dərhal xəbəriniz olsun. Bəli, hörmətli izləyicilər, yanvar ayının 1-dən etibarən ümumi sosial yardımın alınması ilə bağlı və ondan imtina edilməsi ilə bağlı qaydalarda dəyişiklik olunacaq və bu qaydalar qüvvədə olacaq, hörmətli izləyicilər. 2024-cü ildən ümumi sosial yardımın dəyişən qaydaları hansılardır? Onlar haqqında sizə məlumat verəcəm. Keçək qaydalarımıza, hörmətli izləyicilər. 1-ci qaydamız Sosial yardım alan ailənin aylıq kommunal xərcləri ilə bağlı qayda dəyişikliyi hörmətli izləyicilər. Sosial yardım alan ailənin aylıq kommunal xərcləri 50 manatdan çox olduqda sosial yardım dayandırılır. Və xod ümumi sosial yardıma müraciət edən ailə kommunal xərclərə baxıldığı üçün son 12 ayda hər ay 50 manattan daha çox kommunal xərc işlədipsə, yəni istifadə edibsə, kommunal xərclərdən o zaman ona imtina verilir hörmətli izləyicilər. Və xod kimlər isə sosial yardım alırsa və həmin ay kamnal xərci çox olarsa, o zaman sosial yardıma qitam verilə bilər, yəni dayandırıla bilər. Növbəti qayda dəyişikliyimizə hörmətli izləyicilər, dövlətə vergi borcu olan vətəndaşlar sosial yardıma müraciət edə bilməyəcək. Vergi borcu tam ödəndikdən sonra müraciət edə bilərlər. Kimlərin ki vəyini var və vəyin əsasında fəaliyyət göstərib dövlətə borcu yaranıbsa və hesabat borcu varsa, həm hesabatlarını verməli, həm də vergi borcunu tam şəkildə ödəməlidir, daha sonra sosial yardıma müraciət göndərməlidir. Əgər sosial yardıma müraciət edərkən həmin şəxsin vergi borcu varsa, həmin şəxsə imtina verilir və xod sosial yardım alarkən həmin şəxsin vergi borcu yaranırsa və ödəmirsə, həmin şəxsinə sosial yardımı kəsilir, hörmətli zəyyiclər. Bu da digər qayda dəyişikliyimiz idi. Hörmətli zəyyiclər, digər qaydamıza keçid etdik. Yumalı sosial yardım alan ailənin yaşadığı evə 6 ayda bir dəfə yenidən yoxlanış keçiriləcək. Bu da deməkdir ki, hörmətli izləyicilər, növbəti ildən yanvar ayından kimlər ki sosial yardım müraciət edəcək və onlara sosial yardım veriləcək, həmin ailənin növbəti 6 ayda evinə bir dəfə yoxlanış keçiriləcək. Bu da deməkdir ki, həmin ailənin evinə ildə 2 dəfə yoxlanış keçiriləcək. Bu da ondan ötürü keçirilir ki, həmin ailənin həmin ünvanda yaşadığını dövlət təsdiq etməlidir. Yəni həmin ailənin o ünvanda yaşadığını dövlət doğrulamalıdır ki, həqiqətən də bu ailə bu ünvanda yaşayır və dövləti aldatmır. Növbəti qayda dəyişikliyimizə keçid etdik. Sosial yardım alan ailə üzvü iş yerini dəyişərsə və maaşı eyni olarsa sosial yardım kəsilməyəcək. Əgər iş yerinizlə bağlı problem yaranarsa və siz işdən çıxmalı olsanız, bir ay ərzində sizə nazirlik vaxt verir ki, bir ay ərzində yeni bir işə girəsiniz və həmin işdə aldığınız maaş əvvəlki işdə olduğu kimi olmalıdır. Məsələn, əvvəlki iş yerinizdə 350 manat maaş alırsınızsa və həmin işdən çıxırsınızsa, bir ay ərzində başqa bir işə düzəlməli və 350 manat maaş almalansız. Bu halda sizin sosial yardımınız dayandırılmayacaq, yəni davam edəcək verilməyə. Növbəti qayda dəyişikliyi sosial yardıma müraciət edən ailənin evi əla vəziyyətdədirsə, ailəyə sosial yardım verilməyəcək, yəni imtina vurulacaq. Bu da deməkdir ki, məsələn, sizin evinizə yoxlanış gəlir və sizin eviniz 2 mərtəbəlidir və yaxud evinizdə son model əşyalar var, son model televizor, son model paltaryuyan, soyuducu vəsait, kondisioner Bu kimi hallarətler avadanlıqlar olduqda ünvanlı sosial yardıma imtina verilir. Evin şəraitinin yaxşı olması ilə bağlı. Növbəti qayda dəyişikliyimiz: Sosial yardıma müraciət edən ailənin evinə yoxlama gəldiyi zaman evdə ərizədə adı yazılanlardan əlavə başqa birinin yaşadığı müəyyən olunarsa, sosial yardımdan imtina olunur. Yəni sizin evinə yoxlama gələndə müraciət edən şəxslərdən başqa bir adamı evdə görsələr, məsələn, qonşunu qohumu və qohumunu vəsait Başqa birin evdə görsələr və həmin şəxs sizin evinizdə yaşadığı müəyyən olunarsa, o zaman sizə imtina vurulacaq. Əgər 6 ayda bir dəfə yoxlama gələn ailənin evində başqa bir şəxs görsələr, o zaman yenə sosial yardım dayandırılacaq, hörmətli izləyicilər. Növbəti qayda dəyişikliyimiz pay torpağı ilə sosial yardım alan vətəndaşlar. Torpağa görə verginə ödəyib, həmin ay üçün sabit qəbz almadıqda sosial yardım dayandırılır. Məsələn, siz torpaqla müraciət etmisiniz sosial yardıma və hər ay Torpağa görə vergi deyirsiz və qəbz alırsınız. Həmin qəbzi vergi idarəsinə aparıb təsdiqlətməlisiz və sabit qəbz almalısınız. Bunu etmədiyiniz təqdirdə siz vergi ödəmiş sayılmırsınız və sosial yardımınız da dayandırılacaq. Hörmətli izləyicilər, növbəti qayda dəyişikliyimizə keçdik. Ailə hər hansı səbəbdən sosial yardımı özü dayandırsa, ikinci dəfə yenidən müraciət göndərməyə ehtiyac qalmayacaq. Müraciət sistem tərəfindən avtomatik olaraq yenidən göndəriləcək. Bu da deməkdir ki, məsələn, siz ailənizə ikinci uşaq dünyaya gəlib Əgər sosial yardımı dayandırıb yenidən vurmaq istəyirsiniz ki, sosial yardımı artıq alansız. Bu zaman sosial yardımı dayandırdıqda ikinci dəfə növbət təfəssələnədilib, sənəd göndərməyə ehtiyac yoxdur. İkinci dəfə sosial yardıma müraciət avtomatik şəkildə sistem tərəfindən göndəriləcək. Növbəti qayda dəyişikliyimiz maklər, yəni vasitəçilərlə saxta sosial yardım düzəldənlər aşkar olunacaq və aldıkları sosial yardımı məhkəmə yolu ilə dövlətə geri qaytarmalı olacaqlar. Kimlər ki maklər, yəni vasitəçilərlə saxta iş yeri yazır və ya xod onlarla iş görüb sənəd göndərirsə, bu aşkar olunarsa həmin şəxslərin sosial yardımı imtina verilir. Kimlər qeymaq ki, kvacəsi ilə sosial yardım düzəldibsə, əvvəlki aylarda onların da sosial yardımı növbəti aylarda kəsiləcək. Növbəti qayda dəyişikliyimiz alimentdən imtina edənlərə sosial yardım verilməyəcək. Kimlər qalimentdən ki, imtina edib, yenidən məhkəməyə vasitəsilə aliment tələb etməlidir. Kimlər qalimentdən ki, imtina edib, boşanma zamanı bəzi Şəxslər vacib başanırlar və xanım yoldaşından aliment tələb etmir və alimentdən imtina edir ki, yoldaşımdan aliment istəmirəm. Və qətnamədə də qeyd olunur ki, xanım yoldaşından aliment tələb etmir könüllü olaraq. Bu olduqda təbii ki, Amin xanıma sosial yardım verilməyəcək. Odur ki, alimentdən imtina etmir. Növbəti qayda dəyişikliyimiz: sosial yardım alan ailə üzvlərindən hər hansı biri başqa bir ölkəyə səfər edərsə və Nazirliyə 15 gün ərzində məlumat verilməsə, sosial yardım kəsiləcək və aliya verilmiş bu Ailədən cəli tələb oluna bilər. Ailə üzvünüz başqa bir ölkəyə sosial yardım alarkən getdikdə, siz 15 gün ərzində Nazirliyə məlumat verib, sosial yardımı özünüz dayandırmalısınız. Əks təqdirdə Nazirlik bunu özü aşkar eləyir və siz Nazirliyi aldatdığınız üçün sosial yardım dayandırılır və sizdən tələb olunur. Hörmətli izləyicilər, sonuncu qayda dəyişikliyimiz də budur ki, sosial yardım kartını alan ailəyə sosial yardım köçürülərkən, sosial yardım alan ailə tərəfindən Həmin ayın pulu 20 gün ərzində sosial kartdan çıxarılmalıdır. Pul 20 gündən çox sosial kartda qalarsa, həmin ailənin həmin ay pula ehtiyacı olmadığı müəyyən edilərək nazirlik tərəfindən kartınızdan pul geri qaytarılacaq, yəni geri çəkiləcək. Eyni ilə pandemiya dövründə 190 manat verilirdi, bilirsiniz ki, kimlər ki kartından pulu vaxtında çıxarmırdısa, 190 manatla geri çəkilirdi. Eyni ilə ünvanlı sosial yardımda da bel olacaq. Ümalı sosial yardımlar kartınıza köçürüləcək və kimlər ki kartda pulu yığmağa cəhd eləyir və kimlər ki pulu 20 gündən çox kartda saxlamaq istəyir, bu zaman onların pulu geri çəkilə bilər. Odur ki, ümalı sosial yardım üçün verilmiş kartlara pul köçürdükdə, çalışın ki bir neçə gün ərzində kartdan pulunuzu dərhal çıxarasınız. Bəli, hörmətli izləyicilər, bu da son qaydamız idi və videomuz yekunlaşır. Ümalı sosial yardımlarla bağlı sizə yeni qaydaları 2024-cü ildən dəyişəcək yeni qaydalar haqqında məlumat verdim. Bu qaydalar 2024-cü ildə qüvvədə olacaq, yəni yanvar ayından tətbiq olunacaq. Odur ki, siz də bu qaydalara əməl edin ki, ünvanlı sosial yardımı ala biləsiniz və ünvanlı sosial yardıma müraciət edə biləsiniz. Bu qaydalara əməl etməsəniz, siz ünvanlı sosial yardıma müraciət edə bilməyəcəksiniz. Eyni zamanda, əgər həvəkäylərdən sosial yardım düzəltmisinizsə, yanvar ayından da sosial yardımınızın kəsilmə təhlükəsi var. Odur ki, qaydalara əməl edin ki, ünvanlı sosial yardımı daimi şəkildə ala biləsiniz. Ünvanlı sosial yardımla bağlı və pensiyalarla bağlı yeni məlumatlardan xəbərdar olmaq üçün şəlilikləri dərhal öyrənmək üçün kanalımıza mütləq abunə olun ki, biz yeni videolar paylaşdıqda, yeni qaydaları paylaşdıqda sizin məlumatınız olsun. Yanvardə yeni qaydalar haqqında yeni videolarımız olacaq. Pensiyalar haqqında yeni videolar gələcək. O da ki, kanalımıza mütləq abunə olun ki, bu videolarda qaça bilməyəsiniz. Videonu da bəyənməyi unutmayın ki, video daha çox sosial yardım alan şəxsin qarşısında çıxsın. Növbəti videoda görüşmək ümid edirəm.